Telefonlarla bağlı doğru bilinən yanlışlar. Smartfonun enerjisi sıfıra düşəndə enerjiyə taxmaq. Bu yeni telefonlarda son dərəcə yanlış bir addımdır. Çünki litium bateriyaların ən yaxşı işlədiyi səviyyələr %20% ilə %80%-dir. Yəni ən doğrusu smartfonu 20%-dən aşağıya enmədən enerji ilə təchiz etməkdir. Arxa fonda çalışan proqramlar telefonun enerjisini azaldır. Bu da qismən yanlış fikirdir. Əgər fonda açıq qalan proqramlar tez-tez işlətdiyim proqramlardırsa, açıq qalmağı daha yaxşıdır. Çünki smartfon o proqramları hər dəfə açıb bağlayanda bir enerji sərf edir. Telefonun texniki özellikleri nə qədər yüksək olarsa, o bir o qədər daha yaxşı performans göstərər. Bu da yanlış fikirdir. Əksər hallarda prosesor tipindən, prosesor tipinin faydalı olmasından, bateriyasından və digər özelliklerinden telefonun keyfiyyəti artmaqdadır. Buna görə də fantastik ölçüdə RAM və daxili yaddaş həcmlərinə fikir verməyin. Bu cür məlumatların daha çox olmağını istəyirsənsə, rəy bölməsində fikirlərini bölüşməyi unutma.